Qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin yaradılması ölkədə aparılan islahatların məntiqi davamıdır və yeni reallıqlara əsaslanır. Bunu agentliyin müşahidə şurasının sədri Azay Quliyev Real TV-yə müsahibəsində deyib. Azay Quliyevin sözlərinə görə dəyişiklik QHT dövlət mexanizminin daha təkmil fəaliyyətinə səbəb olacaq. Prezident yanında QHT dövlət dəstəyi şurası 2007-ci də yaradılıbdır. Və 2008-ci il aprelində isə heyət formalaşıbdır və fəaliyyətə başlayıbdır. Həmin dövrdə, əgər biz həmin dövrü biz analiz edə görərik ki, həmin dövrdə çox böyük bir boşluqlar vardı. Ümumiyyətlə, Azərbaycanın milli donor institutu yox idi. Azərbaycanın qeyri-hökumət təşkilatları sırf xarici donorlardan asılı idi və xüsusilə Azərbaycan üçün həssas olan mövzular, deyək, Qarabağ malı məsələlər, şəhid ailələri, müharibə veteranları, Azərbaycanın haqlı mövqeyinin dünya ictimaiyyətinə çatdırılması məsələsində demək olar ki, xarici donorlar bir qəpik olsun dəstək vermirdilər. Birbaşa onları maraqlandıran, onlar tərəfindən yaradılan, xüsusilə bir çox hallarda isə Azərbaycanın qeyd etdiyiniz kimi müstəqilliyini, Azərbaycanın ictimai siyasi sabitliyini təhdid edən layihələrə deməli, qucaq açırlar, onlara dəstəkləyirlər. Məhz belə bir mühitdə dövlət qərara gəldi ki, bir mexanizm yaratsın. Həm bu mexanizm imkan versin ki, ölkədə milli donor institutu yaradılsın. Eyni zamanda QHT hökumət münasibətlərində yeni bir müstəvi əldə edilsin. Həmin dövr üçün QHT dövlət dəstəyi şurasının yaradılması çox mühüm bir mexanizm idi. Ancaq həyat dəyişir, hadisələr inkişaf edir, Azərbaycanın tələbləri və bütövlükdə cəmiyyətin tələbləri artır. Ona görə də hesab edirəm ki, məhz şuranın 13 illik fəaliyyətin təhlili dövlət tərəfindən belə bir qərar qəbul etməyə əsas verdi və hesab edirəm ki, bu həm də ona görə oldu ki, Azərbaycanda gedən islahatlar, bilirsiniz ki, 2018-ci ildə Cənab Prezident demokratik seçkilərdə qalib gəldikdən sonra yeni bir islahat davası Azərbaycanda başladı. Bu, idarə etmənin optimallaşdırılması və müxtəlif hakimiyyətin müxtəlif qollarında yeniliklərin gətirilməsi və eyni zamanda ən vacib isə vətəndaş məmnunluğu yaradılması üçün həyata keçirilən islahatlar idi. Bu islahatlar fonunda əlbəttə ki, dövlət QHT mexanizmini həyata keçirən qurumda da, yəni QHT dövlət əməkdaşlığını həyata keçirən qurumda da bir dəyişikliklər olmalıdır.